Bible. Disabled Alil. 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 Earthquake. Zelzele. Zelzele. Aha. Different. Müxtəlif, fərqli. Müxtəlif. Yox, fərqli, müxtəlif. Hə, hə. Aha. Müxtəlif, fərqli. Düzdür. Gülüşüm var burada. Bəli, var. Demez, təsliyəm. Emblem. Gerb, gerb. Gerb, gerb. Doğrudur. Səkiz göşəli. Səkiz göşəli. Səkiz. Aferin. Həyəcan verici ya da həyəcanlı olan biridir. Həyəcanlı. Həyəcan verici. Aha. Entertainment. Eğlencə. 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 Fəri. Day. Ölmək. Ölmək. Aha. Əzmətsiz cavab. Expect. Ümid etmək, gözləmək. Ümid etmək, gözləmək. Aha. Disappear. Yoxa çıxmaq, qeyb olmaq. Yoxa çıxmaq. Aha. Orada qeyb olmaq olacaqdı. Ekranı sildim əlimə. Ekoloji. Ekologiya. Ekologiya. Nədir nə? Ekologiya. Aha, düzdür. Dictionary. Lügət. Elderly. Elderly. Ahıl yaşlı. İncan. Mühərrik. Mühəndis. Mühərrik. Mühəndis. Mühərrik. Mühərrik. İnciniyə mühəndisdir təxminə. Yer kürəsi. Yer kürəsi. Aha. Difficulty. Çətin. Difficulty yox, yox. Çətinlik, çətinlik. Çətinlik. Displaced. Əlil. Yox, çöçün digərcin. Çöçün digərcin. Aha. Çöçün. Çıxmaq.
environment. Etraf mühit. Eğlence. Yo yo. Etraf mühit. Etraf mühit. Etraf mühit. Eşittim, eşittim. Divide. Bölmek. Bölmek. Discover. Keşfetme, keşfetme, keşfetme. Keşfetme. Direction. İstikamet. İstikamet. Diş. Diş. Yemek, yemek, yemek. Ah, ah, yemek. Kapkazan yemek vermişti kitabda. Lügat beyanda adıma geldi. Diş sözünün ahırında S olanda kapkazan olur. Donate. Uanı vermek, bağışlamak. Bağışlamak. Sen de razısın. Bəli. İmtihan. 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 Kaçını kısın? This is? Hastalık. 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 Exhibition. Sergi. Mobiler. Sergi, sergi. Ya sergi müellime, sergi. Aha, düzdü. Enough. Kifayet. Kifayet. Kifayet kadar. Kifayet kadar. Drop. Ne? Drop damcı. Damcı düşmek. Damcı düşmek. Damcı düşmek. Aferin. Düzelt bitti. Bitti. Güzel kanka. İndi başka neyin ya birerik? Keçen dəfə seçimi tapşırıq. Tapşırıq ben. Aha, indi mən sual verirəm. Əvvəlcə sualıma cavab verin görək. Emang, bu burada birinci tapşırıq var. Görürsünüz buranı. Emang bitvin nədir? Bitvin arasındadır. Arasındadır. Aha. O bir şey adındadır. Mən də yazmışam. Yazmışdıq biz onu. Təkrarlayanda da görməmişəm. 5-ci sinifdə söz önlərində yazdırmış, yazdırmamış olmaram. İrəm, yazıcı saxlayıb tapşırıq. O qız kimdə aparadı belə? Abi, İman, mən arasında arasındadır, bəli. Da arasında da between ama fərqi var. Between iki əşya və yaxud iki şəxs arasında. Among isə çoxlu, ikidən artıq olanda əşya və yaxud insan arasında kimi işlədir. İndi bura ayırın görək, among işlənəcək yoxsa between işlənəcək. Məhəmməd dediyiniz qaydan bir dəfə də başa sala bilərsiniz. Aha, among, bir də between var əlimizdə. Baxın, iki yerə ayrılıb. Among, ikidən çox əşya və yaxud şəxs arasında deməkdir. Between isə iki əşya və yaxud şəxs arasında deməkdir. Anlaşıldı? Bəli. Bəli. Deyim mən. Bitvin. İndi bu cümlə hara gedəcək? Between, between. Between, between. Bu, bəs bu... Şey, between, between. Bitvin, bitvin.
Mother divided the cake. First two children. Among idi. The railway line passed the river. In. I can't see bitfin. Any difference. These two maps. Bitfin. Hangi olur? Two maps değil aklım. I proceeded my two sisters. My two sisters. Among. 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 Şu olanda among olur. Yo. Koydum. Koydum. Siz dediniz. Just our service. I can't stand that man. Bitfin. Bitfin. The choice is vanilla, chocolate and strawberry among, ice cream. Among. Uh-huh. The votes were evenly divided, the Democratic candidate and the Republican candidate. Between. Mende de between. Başkalar ne diyor? Between. Mende de between. Bura. Aha. Profits are divided, the stakeholders of the corporation. O ne demek? Demeli mi? Stakeholders. Sahimdarlar arasında bölündü. Onda among. Among. Koyduk. This family are always quarreling themselves. Among. Tamam. Sonra bence, başka kim dedi? Bence bitfin olabilir mi? Bence bitfin. Zümren tercümesin kim diyer bas? Deyir ki, bu aile həmişe o da kvoril dalaşmaq. Hə, bu aile həmişe dalaşırlar. Dalaşırlar. Öz aile içine bilinmir, bəli. Yox. They spent their holidays boşluq the mountains. Deyir, onlar vaxt keçirir. Hə, başa düşdüm ey mənasını. Sadəcə, bunlar iki nəfər də ola bilər, onlar. Çox da ola bilər. Bəlkə olsaydı yazar ki. Onda şey, among. Among. Among, aha. These two brothers can never agree themselves. Bitfin. Bitfin. Ora. They found the boy, the bushes in the garden. Bushes neydi? Çol. Çollar arasında. Çol. Çollar arasında. Among olabilir. Among. Can usually solve their problems. Them. Bitfin. Bitfin. Niye? Çünkü among. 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 Aha. Sonra the property was divided equally his son and daughter. Burada 3 nəfərdən bəhs edir də. Yox, 2 nəfər. 2 nəfər. Bitfin. Bitfin dad. Bitfin. Bitfin. İndi bunu vura görə doğrudur ya yanlışdır. Bir də nə yanlışımız var? Çünki burada yazılmışdı I was sitting my two sisters. İki bacımın arasında oturmuşdum. Bunu indi gətirirəm təzədən bitvinə, bir dəfə də yoxlayırıq. Düpbədüz. Okey, verdim. Bu tapşırıq bitdi. İndi gedək başqa tapşırıqlara. Sonra burdan məsələm seçək. Plural of nouns. Asan bir şey. Plural of nouns nedir?
Cəm isimlər. Cəm isimlər. Cəm isimlər. İndi siz burada deyə bilərsiniz, mən doldururam. Bəli. Bəli. Başlayaq. Girafsı. Girafsı artıracaq. Girafsı S yazırıq. Girafsı S. Sonra vifes. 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 Aha, vifes. Bəli, mənim. Vifes. Sonsu. Sonra S. People. Person mənim kökdən dəyişilmir. Ona görə. Düzdür, onu demirəm. Deyirəm, bu wife sözündə niyə v yazdı, v, vez yazdı, v, fes yazdı? Çünki v-nin v-da da şey, f-da yazılmış. F-dan qabaq sait hərf olarsa v olacaq. F-in əvəzində v olacaq və es qəbul edəcək. Yox, f-dan qabaq sait məsələsi deyil. Sözün sonu f-ilə, f-e ilə tərsə, fərq eləməz. Sait və samitdir. Mütləq v-ya çevrilməlidir. F-və vəzlənməsə. Hə, kimono sözün deyin. Kimono. Kimono ekran qaraldı mən. Hə, açdı. S artırır. S artırırıq. S artırırıq. Qalanları da belə deyirsə yazdı. Kəndi çəndi. Kəndi S. Kəndi S. Monkey. Monkey. Monkey S. Monkey S. Monkey S. Echo. Echoes. Echo S. O, S. Yazdım. Match. Matches. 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 Yazdım. Diğer sözünde. Diğer. Yo, yo. Dega. Diyesen aklına S artıyor. Ha, ha. Bilmem oğlu diye. Diğer yazılır. Yox, başqa bir şey mənzə var idi orada. Qaydada görmüşdüm. Nə var idi, deyə ələ? Əncə. Köçdən nə dəyişir? Nədir? Heç kəsdə cavab yoxdur. Yox. Mən də yox deyəm, mən öz adıma danışım, mən də yox. Bəs mədənə şəkürə. Mən də bilmədim. Burada yazı, qalsın belə, yaxşı. Fox. Fox-dır. Fox, Fox S. Fox S. Buş. Baş, S, S, İ-S yəni artırır. İ-S artırır. Instrument. Mental. Instruments. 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 Ox. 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 N. Ox. N. S. N. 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 Çünki burada bir dənə bu ox adındadır ki, biz onu yazanda dəyişirdi deyə ox N olurdu. Aha. Qalsın belə. Cliff. Cliff. Cliff S. Vs. Vs. V ilə, hə. İndi verirəm təsirəm. Baxın nələ. Nə? Niyə? Çünki cliff sözü istisna sözdür. Burada sözün son bəzi sözlər var ki, f, f ilə bitir. Onlara es artırmırıq, v-ya çevirmirik, sadəcə s artırırıq. Bu həmin sözlərdəndir. Vururam, baxın, düz oldu. Cliff. İstisnadır. Ona görə. İndi neçə dəqiqədir? Biz 22 dəqiqədir, 25 dəqiqədir dərsdəyik. Hə. İndi qaydım. Bir dənə də burdan tapşırıq eləyək. İndi başqa tapşırıqlardan istəyirəm. Özümkülərdən olmasın. Məsələn. Deyək, burada bir dənə feillə bağlı var. Vururam üstünə, görüm nədir.
İnşallah eləyə bilər. Kimsə yaradıb bilmirəm. Özdə listeningdir, qulaq asmaqdır. Bir qulaq asın. Nə? Rusçaymış. Mən bu Rusça deyəm. Hə, Rusçaymış. Mən deyirəm, bu nə dilində deyir? Hə. Burada past perfect simple. Past perfect zamanı sizə keçmişik. Yox, keçməmişik. Keçməmişik. Present continuous-a vurmana bir axtarım. Hə. Burada şəkillərlə görürsüz yazılar uçur. Nə qədər? Təbəcə. Hər var. Məsələn. Nə yazım onları? Bu şəkildə nə edir? Bax bunu tərpədirəm. Qaçır, qaçır. Top atır, top atır. Top atır. Mənim orada var. Futbol oynayır. He is playing football aşağıda, odur. Aha, bunu birləşdirdim. Buna birləşdirməyəcəyəm. Səhvdir. Yox, səhv çəkmə. Düz getmir də, bu yazı ilə getdi birləşdi. Yazını ata da bilmirəm çölə. Belə deyin, yaxşı. Bu şəkildə nə edir burada? Baxım, dəqiqə. Yemək yiyir. Yemək yiyir, müəllimə. Yemək yiyir. Mənim düz zəhidir. They are eating, qədərdi getdi. Düz imiş. Sonra burada nə edirlər bəs? Dalaşırlar, dalaşırlar. Dalaşmaq sözünü tapmıyor burada. Var üstədir. Fighting. Fighting. Duruşmaq. Bəli. Getdi, düzdü. Bu nə edir bu? Rəssamlıq edir, şəkil çəkir. Rəssam. Şəkil çəkir, müəllimə. Hansı sözlə yazım onu? Bu deyil. Məlumə bu da painting. Düzdü, getdi. Bu qız nəyir? Kitab oxuyur. Kitab oxuyur, məlumə. Tapın hələ, burada mən tapa bilmədim həmin. Məlumə, şəkillərini görsəmədir. Writing, writing. Orada var ha, yoxsa yox. Yazmır axı, kitab oxuyur demək. Hə, hə, yox, yox. Oxulid. Bəcəm readingdir. Mənim readingdir. Belə reading. Bir şey. Readingdir. Tapdı. Reading yoxdur da burada sözü tapa bilmirəm. Nəsə. Mənim bizim playing reading ən yuxarıdan deyəsən. Mənim ən yuxarıda var. Üçüncü göy var. Üçüncü göy. Üçüncü göy. Ayaq cleaning. Yoğun demiş, ona hasır çıxdı, o da ölmüş. Ne bir şəkildə? Yoxdur, indi bu dəqiqə tapa bilmirəm. Başqa, onda belə dediniz mənə, eybi yox. Burada dedik ki, bu nə edirdi? Futbol, mənim də futbol buradadır. Futbol, mənim orada. Getdi, düzdü. Sonra, bu nə edir bu? Kim orada qab yuyur? Hə. Kim hansı? Mənim qab yuyur. Hə. O yemək bişirir. Yemək qarşısında bişirir. Yemək bişirir. Yemək bişirir. Tapmaq lazım. Yemək bişirir. Yəqa. He is. She is. She is. She is. Running. Reading-i tapdım. Hə, reading. Qızla vurum geçsin. Gəldi, birləşdi buna. Hə, getdi. Sonra bu kişi nəyini, bu kişini tapar, bunun yazısı istəyir. Yazı yazır, məlumə. Bu da mənim his rəti. Bu nəyini, bu qız? Playing guitar. Orada var, məlumə, söz tapdım. She's playing guitar. Getdi, getdi, getdi. Sonra she's running var ha orada. Shopping məlumə bazarlı idi. Bu. O vesil. Nə yazın? Vesil. Vesil Turhan yox. Baxın, diqqətdən üstədir.
İroni. Shopping müəllimə, shopping. Shopping, shopping. Oradadır. Bu qaçan nə idi bu? She's running. She's running. Running var ana qaçır. Sonra bu nə idi? Bunlar minir. Dəqiqə, zəng tuanı, tuzeti. Burada müəllimə, tri. Tuzeti, yuxarıda, yuxarıda. Meyve dərcüz, nəyin yeri bu? Bu da müəllimə, yox, bu da öyrü idi. Bu da tam da tri. Clamp up, dırmanır. Dırmanır müəllimə. Bəli, klimik, bəli, o da bizdə. Bu nəyin yeri? Filmə baxır. Washing man var, he's doing the washing up. Ne washing up neydi? Televizora bakıyor. Şu an demirdim, evde başka şekiller. Ha, bu şekil, ben terf ettim. Ironing. Ne, ironing. Bu kız. Aslı. Singing. Jumping hansı şəkilindir? Tamam, ben tərpətdiyinizi. Az, ha, bəli, tərpətdiyinizi. Bəli. Sonra, doing the washing up. Washing, mənim bu da üçüncü aklı şəkil var, o. Bu. Bəli, mənim. Etdi, bu qaldı. Orada elə altı altı şəkil var. Hint driving, mənim, hint driving. Bəli, she's doing the cooking sözü var. Cooking hep pişirir. Gitti. Aferin. Vaktimiz de demek onlar çıkarır. Ekran paylaşımını dayandırıram. Ekran paylaşımını dayandırdım. Dersimiz de bu kadar. İndi size ben atarım WhatsApp'dan tapşırıqlarını həllin. Eliyarsınız, göndərərsiniz mənə. Keçen defa ne gönderdi, ne Şakir'e gönderdi. Mən göndərmə yadıma çıxdı. Göndərərəm ondan bir yerdə. Yaxşı. Oldu, sağ olun. Sağ ol, müəllim.